Qafqaz Universiteti özünün 21 illik fəaliyyəti dövründə 17-ci buraxılışını qeyd edib. Bugün münasibətlə universitetin həyətində məzun 2014 gecəsi baş tutub. Tədbir dövlət himnlərinin səslənməsi ilə başladı. Sonra rəmsi diplomlarını almaq üçün məzunlar səhniyə dəvət olundu. Qafqaz Universitetinin rektoru Ahmet Saniç, Ulu Öndər Heydər Əliyevin xeyir duası ilə yaradılan bu ali təhsil müəssisəsinin keyfiyyəti, beynəlxalq əlaqələri barədə məlumat verdi. Qeyd etdi ki, bu il universitetdən 660 tələbə məzun olur. Rektor hal-hazırda universitetin dünyanın 68 ölkəsində 4000-ə yaxın məzunun olduğunu və həmişə onların xoş sədalarını eşitdiklərini dedi. Dövlət Neft Şirkətinin vitse-prezidenti Xaliq Məmmədov isə ümumi lider Heydər Əliyevin gənclərin təhsil inkişafına daim böyük önəm verdiyini, müdrik rəhbərin ideyalarının Azərbaycan prezidenti İlham Əliyev tərəfindən uğurla həyata keçirildiyini bildirdi. Digər çıxışlarda müasir dünyada təhsilin mühüm rolundan danışıldı. Ali təhsil müəssisəsində müasir tələblərə cavab verən yüksək ixtisaslı mütəxəssislərin hazırlanmasının əhəmiyyəti qeyd olundu. Çıxışçılar Ulu Öndər Heydər Əliyevin təhsilə daim böyük əhəmiyyət verildiyini vurğuladılar. Prezident İlham Əliyevin apardığı siyasət nəticəsində ölkəmizin çox sürətlə inkişaf etdiyini bildirən natiqlər məzunlara xoş arzularını çatdırdılar. Sonra təhsildə yüksək nailiyyət qazanan məzunlara hədiyyələr təqdim olundu. Universitetin birincisi isə məzun kürsüsünə öz adına həkk etdi. Məzun gecəsi tələbələrin hazırladıqları bədii proqramda davam etdi. Ramin Qurban, Fərəc Babayev, Salih Yüksəl, Xəbər Ver.